Azərbaycan hökuməti ilə Albaniya Respublikası Nazirlər Şurası arasında ümum vətəndaş pasportlara malik şəxslər üçün viza tələbinin qarşılıqlı aradan qaldırılması haqqında saziş Milli Məclisdə təsdiqlənib. Azərbaycan bugün o dərəcədə yüksəlib ki, o dərəcədə geniş əhatəli beynəlxalq münasibətlər aparır ki, onun bütün qitələrlə, bütün ölkələrlə əlaqələrini ən yüksək səviyyədə təşkil etməyə imkanı da var və potensialı göz qabağındadır. O cümlədən dost olan Azərbaycana, Albaniya ilə münasibətləri yeni bir müstəviyə yüksəltmək həddindən artıq vacib olan bir məsələdir. Avropada balaca bir ölkədir. Ancaq mədəniyyət nöqteyi nəzərdən, dünyaya baxış nöqteyi nəzərdən, dini məsələlər nöqteyi nəzərdən, Avropa inteqrasiyasına nöqteyi nəzərdən, fəlsəfəsindən, Azərbaycanın yanaşmasına çox yaxındır. Azərbaycan həmişə Albaniyaya köməklik göstərib. Orada baş vermiş zəlzələ ilə bağlı maddi yardım, humanitar yardımlar, pandemiya dövründə vaksinların göndərilməsindən və heç də təsadüfü deyil ki, Albaniya rəhbərliyi elə 24-cü ildə, martın əvvəlində həm prezident səviyyəsində, həm baş nazir səviyyəsində Azərbaycanda səfərdə olublar. Humanitar forumda Albaniyanın prezidenti və işgüzar səfərdə Albaniyanın baş naziri. Biz bugün Azərbaycan pasportunun nə dərəcədə dünyada genişlənməyə güc tapıb özündə və artıq o dünyada sayılan, seçilən pasportlar sırasına daxil olmasının şahidi oluruq. Bugün Bosniya-Hersegovina, Çernogoriya, Serbiya və bugün də bu qanun layihəsində Albaniya ilə tam vizaların götürülməsi məsələsi gündəmə gəlib. Yəni bugündən sonra Azərbaycan vətəndaşı ümum vətəndaş pasportundan dost və bizlə ən yüksək səviyyədə əlaqələri qurmaq niyyətində olan ölkə ilə, Albaniya ilə münasibətlərə əsasən gediş-gəlişi sərbəst şəkildə təşkil etmək imkanına malikdir. Saziş 2024-cü il martın 1-də Bakı şəhərində imzalanıb.